Allah verdi Yolçiyev bizim dəyərli aktyorumuz, gözəl insan. Artıq öz sağlamlığına qoşub. Mənə belə məlumat verdilər. Və onu dəvət edirəm. Allah verdi, müəllim gəlsin. Alqışlarınızla. Xoş gəldiniz. Xoş gəldiniz. Səfa gətirdiniz. Çox gəncləşmiş görürəm. Əla. Qorxmaz nə qədər həyəcan keçirir deyə həmin günü. Qorxmaz mənim tələbə yoldaşım. Əsl dost deyə. Ara indi kim kimə deyə. Qorxmazdan başqa sənə yanan olub, mən görmədim. Vallahi. Yo, niyə? Olub. Qorxmaz müəllimdən başqa sənə yanan olub. Onun dostları var, cavanlar çox onun qayğısını çəkirlər. Hə, onu mən görmürəm axı. Vallahi çox insanlıq edirlər Allah birdə qarşı. O gün getmişim Allah birdə gilə deyməyə. Gördüm o 4 cavan da girdi içəri. Elə ürəyim dağı döndü ki, yəni bu özünə böyüyə hörmət, özünə böyüyə dəyər, sənət dəyəri, qonşuluq dəyəri. Mən o uşaqları burdan salamlayıram və çox sağ ol deyirəm ki, Allah verdi müəllimə bir oğul kimi, övlad kimi, dost kimi dəyər. Qayğı göstərirlər. Mənə bax, üzümə də əl gəzdirdim. Yo, heç nə əl gəzdirdim. Elə bir cavan başımı sağlam. Maşallah. Üzgərimə mələt eləmiyor. Üzgərimə eləməmsən. Bilmirəm. Mən sadəcə olaraq saçımı düzəltdirmişəm. Keçəl deyirlər mənə yaraşır. Özü keçəl mən cavan görsənirəm belə deyirlər belə. Hə, yaraşır sənə. Yaraşır. Mən həkimlərə təşəkkürümü bildirirəm burdan ekrandan istifadə edib bir daha təşəkkürümü bildirirəm. Çünki həqiqətən həkim sənəti sehrli bir sənət imiş. Mən bilavasitə bu prosesdən sonra onu duydum və hiss elədim ki, doğrudan da sehirli bir peşə sahiblərdir. Heç belə adamın ağlına gəlməz ki, bugün əlin əsə, sabahları efirə çıxasan əlin əsməyə. Belə mikrofon. Görək də bir 10 gün keçdi üstündə. Azalıb amma, azalıb. Çünki bunu bir dəfə də... Azalmayıb, gedir tamamla. Biz bir dəfə elədik, sözünüzü bir də mərkəz var idi. Orada özləri gəldilər. Kişi burada verilişdə idi. Veriliş qutardı, yadıma gəlir, çıxdıq biz bayrağa. Gördük bir qadın, bir kişi dayanıb bura qapılmazdan bizi gözləyirlər. Salam mələk, əleykümə salam. Biz bu kişini aparırıq. Hara dedim aparırsınız? Mərkəzə. Kim? Niyə apar? Əşəyində əliyində əli. Hə. Bəs biz bunu müalicə edəcəyik, əli də əsməyəcək. Aa, dedim də gözəl. Yaxşı, pulun şeyi nə qədərdir, məsrəfi? Dedi, nə danışırsınız, məsrəfsiz, filansız. Qoydular maşına, kişini apardılar. Kişi, o gedən bu gedən. 15 gündən sonra. 15 gündən sonra kişini təzədən yenə də buyur, öp gətirdilər. Burada necə ki aparmışlar, burada mənə təmir qaçdılar bunlar. Adı qaçdılar. İndi bu şeydir, yazıq da onların qəlbinə dəyməsindən bir, indi oturub belə əl yedir, əsir də. İndi buna deyiblər, dönəcək ki, bax, dönə əlim əsmir, hər şey yaxşıdır, nömrələri zaten hazırlayıblar. Mənim də gözüm onun əlindədir. Görüm, əsirəcək ya əsməyəcək. İndi bu 3 dəqiqə gözlər yazıq, 4 dəqiqə gözlər, istəyir ki, mən görməyəm daha, onlara görəm. Ah, getdi əl. Dedim ki, qəti var, bir daş atda, bir daş dedə, biz onları görmüşük, də onlar bizi görməyib. Mən bunu efirdən zədən da deməmişəm, özləri verilişdən sonra gəlib bapaq. Bir şans istədilər, biz bir şansı verdiyorlar, alınmadan. Amma ona görə də deyirəm ki, hələlik dinməyək. Yəni, görünən odur ki, bax, bayaqdan oturum, yaxşıdır, maşallah. Vallahi, həkimə etimadım böyüdü. O həkim Türkiyədə təhsil alıb. Vallahi, əl beləydim, əl beləydim. 10-cu adamam. Hə, hə, hə. Çox gözəl.